Ədliyyə Nazirliyinin fəaliyyəti hər zaman şəffaflıq və aşkarlıq prinsipləri əsasında qurularaq, həyata keçirilən islahatlar və yeniliklər barədə geniş ictimaiyyəti məlumatlandırmaq məqsədi ilə bir müddət öncə Nazirliyimiz Mətbuat Şurası ilə birgə layihəyə start vermişdir. Əhalinin maarifləndirilməsi sayəsində vətəndaş cəmiyyəti institutlarının və kütləvi informasiya vasitələrinin rolunu xüsusi qeyd edərək hamınıza vaxtınızı ayırıb bizim tədbirimizə qatıldığınıza görə dərin təşəkkürümü bildirirəm. Bugün növbəti tədbirlərimizdəndir. Bugünkü tədbir Ədliyyə Nazirliyinin mühüm fəaliyyət istiqamətlərindən biri olan qeydiyyat və notariat fəaliyyəti və həmçinin ədliyyə sistemində tətbiq olunan innovasiyalara həsr olunmuşdur. Tədbirdə qeydiyyat, Nazirliyimizin qeydiyyat və notariat baş idarəsinin rəisi Cənab İqdar Məmməli, Ədliyyə Nazirliyi yanında Əhalinin Dövlət Reyestri Xidmətinin rəhbəri Cənab Mehdi Nəcəfov və həmçinin Ədliyyə Nazirliyimizin informasiya kommunikasiya texnologiyaları idarəsinin rəisi Ağakərim Səmədzadə iştirak edirlər. Bugün bu fürsətdən istifadə edərək mən təkrarən Mətbuat Şurasının rəhbəri Cənab Əflatun Amaşova, millət vəkili Əflatun Amaşova öz dərin təşəkkürümü bildirirəm bizə dəstək olduğuna görə bu tədbirlərin keçirilməsində. Həmçinin sədr müavinləri Umut Mirzəyev və Müşrik Ələsgərliyə, Şəmsəddin müəllimə və həmçinin Mətbuat Şurasının bütün rəhbərliyinə dərin təşəkkürümü bildirirəm və sözü təqdim edirəm Azərbaycan Mətbuat Şurasının sədri Cənab Əflatun Amaşova. Təşəkkür edirəm. Hörmətli tədbirdaşları, hörmətli sədari xanımlar və cənablar, əziz həmkarlar, mən sizin hamınızı salamlayıram. Artıq bir müddətdir ki, Azərbaycan Mətbuat Şurası ilə Ədliyyə Nazirliyi digər tədbirlər keçirir. Təsirdə əsas məqsəd Ədliyyə Nazirliyimizdə fəaliyyət istiqamətləri əsasında çox sayılı görüşlər keçirmək, mətbuat konfransları, meetinglər təşkil etmək və eyni zamanda Ədliyyə Nazirliyinin bölgələrindəki onun fəaliyyəti ilə tanış olmaq. Həmişə bu sayə tədbirlərdə bütün tərəflər fayda götürür. Ədliyyə Nazirliyi Azərbaycanda hüquq sistemində kifayət qədər bir qurumdur və Ədliyyə Nazirliyi mediyaya yaxın getməklə özünün fəaliyyəti ilə əlaqədar məlumatların media vasitəsilə ictimaiyyətə çatdırılmasına nail olur və ictimaiyyət Ədliyyə Nazirliyi kimi mühüm bir qurumun fəaliyyəti ilə yaxından tanış olur. Bu kifayət qədər nazirlik üçün bütün qurumlar üçün vacib şərtlərdən biridir. Və bu tədbirdə eyni zamanda media tərəfi də qurulur. Çünki sayar tədbirlər mediada istifadəçilərin dərinləşdirir, sənayələrin peşəkarlığını artırır. Və bu ayə digər məsələlərlə bağlı hər hansı bir hadisə baş verirsə, hadisə bir şəkər arasına həmin hadisə ilə bağlı materiallar hazırlayıb ölkə ictimaiyyətinə çatdırılır. Və sonuçda bu sayə münasibətlərdən cəmiyyətin özü budur. Cəmiyyət ölkədə başlayan əhalətlə bağlı kifayət qədər müfəssəl informasiya əldə edir. Bununla da Mətbuat Şurası özünün dördüncü hakimiyyət komissiyasını yerinə yetirmiş oldu. Bunun mahiyyəti bundan ibarətdir ki, Mətbuat Şurası dövlət qurumları üzərində ölkə rəhbərliyinin təyin etdiyi şəxslər üzərində özünün nəzarət komissiyasını yerinə yetirir və onların fəaliyyətlə bağlı cəmiyyətə doğru informasiya verir və cəmiyyətin özü dövlət qurumları üzərində nəzarət komissiyasını yerinə yetirmiş olur. Bunlar kifayət qədər maraqlı məqamlardan biridir. Artıq biz bir aya yaxındır ki, bir gəlmə qarşı edirik və biz bura gəlməmişdən əvvəl müəyyən monitorik keçirdik və oradan son ayda dövlət qurumları arasında ailələrində ən çox informasiya yayılmış qurum Ədliyyə Nazirliyidir və eyni zamanda Ədliyyə Nazirliyinin son ayda barəsində yayılmış xəbərlərə biz əvvəlki aylarla nəzər mübahisə etsək, görərik ki, son ayda yayılmış xəbərlər əvvəlki vaxtlara nisbətən hətta
xəbər portallarda daxil olmaqla 3-5 dəfə çox. Bu da bizim birgə əməkdaşlığımızın nəticəsidir. Bizim ilk tədbirimiz keçən ayın 6-sında, martın 6-sında baş tutdu. Tədbirlər nazirliyin icra, probasiya, istintaq və azadlıqdan məlum etməklə olmayan cəzaların icrası ilə əlaqədar mövzulara həsr olunmuşdu. Təqribən 50-yə yaxın kütləvi informasiya vasitələrinin nümayəndələri həmin tədbirdə iştirak etdilər və həmin tədbirdən təqribən 250-yə yaxın yazı ayrı-ayrı kütləvi informasiya vasitələrində və xəbər portallarında çatdırdı. Bugünkü tədbirlə bağlı əlləyə sistemində müasir texnologiyalar, qeydiyyat və materiyat fəaliyyəti ilə bağlıdır. Və bugünkü tədbirdə bizim 2 çıxışımız, 3 çıxışımız olacaqdır. Qeydiyyat və materiyat baş idarəsinin rəisi Cənab Zülqar Məmmədov əyləşibdir. İnformatik kommunikasiya texnologiyalar idarəsinin rəisi Cənab Ağa Kərim Səhmətzadə çıxış edəcək. Eyni zamanda İKT üzrə şöbə rəisi Abbas Məndəm, Abbas Yemlizadədir. Və biz bu tədbirləri ayın sonuna qədər, gələn ayın ortalarına qədər davam etdirəcəyik. Bizim sabah da bir tədbirimiz var. Sabahki tədbirimiz məhkəmələrdə hüquqi islahatların yeni mərhələsi mövzusunda olacaqdır. Sizin də xəbəriniz var ki, aprel 2-də Azərbaycan Prezidenti Cənab İlham Əliyev çox mühüm bir sərəncam, fərman imzaladı. Həmin fərman məhkəmə hüquq sistemində islahatların dərinləşməsi haqqındadır və sabahki tədbirdə həm bu barədə söhbət gedəcək, eyni zamanda yaxın günlərdə parlament mediası haqqında qanun qəbul etdi. O qanun da ölkədə hüquqi islahatların aparılması üçün çox vacibdir. Fəllənlər hərəkət edəcək, məhkəmələrə qədər problemlərin həlli, kifayət qədər vacib, çox mühüm bir qanundur. Sabahki tədbirdə həmin qanunla da bağlı söhbət gedəcək və nəzərimizə bir məqamda çatdırım ki, Azərbaycan Mətbuat Şurası tərəfindən birgə tədbirlərə Mətbuat Şurasının sədri, sədri müavini Cənab Umut Vəhəmoğlu başçılıq edir. Və mən unutmam, sizdən xahiş edirəm sabahki tədbir içində elə burada, əyləşdim, çox sağ olun, elə burada redaktorlardan xahiş edirəm. Mən də sizə hamından xahiş edirəm ki, sabahki tədbir üçün daha çox yazan jurnalistlər və bu sahədə ixtisaslaşmış jurnalistlər var ki, xahiş edirəm sabahki tədbirdə Nərman məhkəməsinin binasında olacaqdır. Təmin edəsiniz, eyni zamanda mən Mətbuat Şurasının icraçı katibi Cənab Şəmsəddinlərin də xahiş edirəm ki, bu işdə yaxından iştirak etsin. Və bizim bundan əvvəl keçirilmişdir. Cənab Prezidentin əqdilə bağlı 16 mart tarixli sərəncamının icrasına əlaqədar onda da Mətbuat Şurası dedilər, nəzəliyyə, bir gəl, fəaliyyət göstərərək, nəinki Bakıda, ölkənin müxtəlif yerlərində də bu sərəncamın icrasına bağlı kifayət qədər cəmiyyəti toğun məlumatlandırılır. Ayın 24-də bizim növbəti tədbirimiz olacaqdır. Gənclər siyasəti və qulluğa qəbul və Ədliyyə Nazirliyinin regionlardakı qurumların iş fəaliyyəti ilə əlaqədar məlumat əldə etmək üçün regionlara səfər olacaq. Yəqin ki, bu Şəki regionu olacaqdır. Və yekunda biz düşünürük ki, kütləvi informasiya vasitələrinin rəhbərləri ilə Cənab Nazirin, Ədliyyə Nazirliyinin fikrət müəllimini geniş bir görüşünü keçirək və həmin görüşlə bu tədbirlərdəki kimlər və ya iştirak edib, həmin əməkdaşlara Azərbaycan Mətbuat Şurası Ədliyyə Nazirliyinin diplomlarını və bağlı hədiyyələrini təqdim edək. Mətbuat Şurasının fəaliyyəti bununla kifayətlənməyəcəkdir. Mətbuat Şurası eyni zamanda Ədliyyə Nazirliyi ilə birgə tədbirlər yekunlaşdıqdan sonra və digər yürmazı qurumlarda və digər dövlət qurumları da bu sayaq tədbirlər keçiriləcək. Əvvəlcə ayrı-ayrı sahələrlə bağlıdır, nazirət olunan informasiya veriləcəkdir. Ondan sonra isə həmin qurumun rəhbəri ilə görüş keçiriləcəkdir. Bizim planımız bu qədər. İndi isə biz tədbirin əsas hissəsinə başlayırıq. Birinci söz Nazirin Qeydiyyat və Materiyyat Baş İdarəsinin rəisi Cənab Zülqar Məmmədov.
problemimiz oradan çox maraqlı çıxışı olacaqsa, o çıxışı dinləyək, sonra Ağakərimlə çıxış edəcək, Abbasla çıxış edəcək və kimin nə sözü var, nə sualı var, və burada cavab sualı verəcəksin. Bir növbə, bizim məqsədindən ibarətdir ki, Əliyyə Nazirlə bağlı fəaliyyəti ləfədə cəmi doğru ifadə edilsin və cəmi ıslah edilsin.
slaytdan keçirik. Həmin dövrdə fəaliyyət göstərən notarislar sırasında görürsünüz, Tolstoy Boris Dmitriyeviç adında bir notaris də var idi, maraqlı bir faktdır. O, Qraf Tolstoyu, özü də Qraf idi, Qraf Tolstoyu yaxın qurumu idi. Sonralar onun özü tarixi yaxşı olmayıb, onu sürgü ediblər və orada fəlaq etmişdir. Ədəbiyyat Nazirliyi də tarixi o qədər də rahat olmayıb, asan olmayıb. Ədəbiyyat Nazirliyi 1930-cu ildə ləğv olmuşdur. Düzdür, 32-cü ildə yenidən bərpa olmuş. Yenidən 1959-cu ildə ləğv olmuşdur. Yalnız 1970-ci ildə onun dərin ölkəmizə rəhbərliyi etdiyi dövrdə onun fəaliyyəti bərpa olunmuş və bundan sonra onun səlahiyyəti daha da genişlənmiş və yeni-yeni səlahiyyətlər verilmiş və onun inkişafa başlamışdır. 2006-cı ildə ölkə başçısı Ədli Orqanın inkişaf haqqında fərman imzalanır. Həmin fərmana əsasən Qeydiyyat və Notariat Baş İdarəsi Nazirliyin bir strukturu kimi yaradılmışdır. Baş İdarənin fəaliyyət istiqamətləri haqqında məlumat vermək istərdim sizə. Baş İdarə notariat fəaliyyətini təşkil edir, vətəndaşlıq vəziyyəti haqqının dövlət qeydiyyatının aparılmasını təşkil edir, qeyri-komersiya qurumlarının dövlət qeydiyyatının həyata keçirilməsini və dövlət reyestrinin aparılmasını təmin edir. Qrantlar, iyanələri, xidmət müqavilələrinin qeydiyyatını aparır, məhdud nəşrlərin uçotunu aparır. Notariat haqqında məlumat vermək istəyirəm sizə. Bugün ölkəmizin iqtisadiyyatının inkişafı ilə bağlı notariat xidmətlərinə doğrudan da tələbat artmışdır. İqtisadiyyat inkişaf edir, mülki dövriyə inkişaf edir. Buna görə də müqavilələrin təsdiqinə, etibarların təsdiqinə böyük zərbət yaradır. Bu sahədə Ədliyyə Nazirliyi tərəfindən geniş islahatlar aparılmışdır. Əvvəllər bildiyiniz kimi dövlət notarisları mövcud idi. Hal-hazırda ölkəmizdə notarisların 83% xüsusi notarislar təşkil edir. Yalnız 17% dövlət notarisları. Xüsusi notarislara keçidin üstünlükləri də var. Əlbəttə ki, onlardan bəzilərin diqqət sizə çatdırmaq istəyirəm. Dövlət büdcəsindən hər hansı bir dotasiya almır xüsusi notaris. Biznesin tələblərinə daha çevik adaptasiya olur. Xidmət səviyyəsinin yüksəldilməsinə və öz ofisinin müasir maddi texniki bazasının yaradılmasına daha geniş imkanlara malikdir. Bu amillər nəzərdə dövlət notarisların üzərinə bir sıra yeni vəzifələr qoymuş. 2015-ci ildə notaris qanunvericilik və vergi məcəlləsi ilə vergi agenti qismində müəyyən olunmuşdur. Vergi məcəlləsinə o vaxtı dəyişiklər olmuşdur. Və daşınmaz əmlakın özgənkiləşdirilməsi zamanı bu əmlakə görə verginin tutulması artıq notarisin üzərinə qoyulmuşdur və siz ekranda indi dinamikanı görə biləcəksiniz. 2016-cı ildə bu vergilər 30 milyondan bir qədər artıq təşkil etmiş, 17-ci ildə artıq 40 milyona qədər vergi tutulmuş, 18-ci ildə artıq 50 milyona qədər vergi tutulmuşdur notarislar tərəfindən. Notarisların sosial layihələrə də böyük rol vardır. Buna kömək əlbəttə ki, bizdən elektron notariat informasiya sisteminin qurulması çox böyük kömək göstərir. Biz notariat hərəkətlərini yalnız elektron sistem vasitəsilə aparırıq. Yəni, elektron sistem sistemdə lazım müvahiyyələr tərtib olunur və çap olunaraq tərəflər tərəfindən imzalanır. Bu sistemin qurulması, aparılması sosial layihələrin təşkilinə böyük kömək göstərir. Məsələn, astaminatlı ailələrə yardım. Astaminatlı ailələrə yardım göstərilməsi üçün bütün lazım informasiya sistemi vasitəsilə toplayır. Vətəndaşların təqdim etdiyi sənədləri alır və informasiya sistemi vasitəsilə Sosial Müdafiə Nazirliyinə göndərir. Və icraat da bütün ailə tərkibdə, böyük tərkibdə Sosial Müdafiə Nazirliyinə getməyə ehtiyac qalmır. Yalnız bir nəfər ora gedir və ya
banka müraciət edir və lazım vəsaiti əldə edir. Son illər biz 1 milyona yaxın insana bax bu cürə kömək göstərmişik. Həlak olmuş hərbi qulluqçuların vərəsələrinin ödəmələrlə bağlı iş Bakı qaydada müəyyən edilir. Bütün sənədlər notarius tərəfindən tərtib olunduqdan sonra informasiya sistemi vasitəsilə Sosial Müdafiə Nazirliyinə göndərilir və oradan müvafiq vəsait əldə olunur. Güzəşli mənzillərin əldə edilməsi üçün vətəndaşlar sənədlərin həmin orduna MİDA deyən təşkilata təqdim etmirlər. Onu da notarius informasiya sistemi vasitəsilə göndərilir. Son illər Dövlət Notariat Arşivin təşkili ilə bağlı görüşlər görmüşdür. Daha doğrusu bu arşiv ümumiyyətlə Azərbaycanda heç bir zaman olmamışdır. Onun təşkili 2005-ci ilə aid edir, təsadüf edir. Biz o dövrdən bugünə kimi həmin arşivdə milyon yarımdan çox sənəd toplayırıq. İndi bu arşiv artıq o qədər böyüyüb ki, onun bir binada saxlanması mümkün olmamış və bu yaxınlarda bu tədbirin iştirakçıları da o bizim keçirdiyi tədbirdə iştirak edib. İkinci, arşivin ikinci inzibati sahəsi açıq. Notariatın gələcəyi, təsadüfi deyil ki, notariatın bu funksiyaları nəzərə alınaraq ölkə başçısı notariat haqqında qanuna yeni dəyişiklər etmişdir. Bu dəyişiklər də bizim həddi işçilərin peşə bayramı günü bizə həddi edilmişdir. 22 Mayar 2018-ci ildə Cənab Prezident bu qanunu imzalamışdır. Qanunda notariat xidmətlərində innovativ həllərin tətbiqi, məsafədən xidmətlərin göstərilməsi, xidmətlərin göstərilməsi ilə bağlı notariusların peşə hazırlığının yüksəldilməsi üçün ayrıca bir qurumun yaradılması məsələləri əksini tapmışdır. O, hansı məsələlərdən söhbət gedir? Distant xidmət. Biz indi notariatın işinin tədqiqində çalışırıq ki, yeni innovasiyalardan istifadə edək. Yəni, vətəndaşların bir avasını notariusa müraciət etməyi aradan qaldırmaq istəyir. Və bu sahədə artıq qurularımız da var. Məsələn, bu yaxınlarda Bakı Hava Limanında bir elektron ədliyyət köşkü qurulmuşuq. Mətbuatda bu barədə məlumat etmişdi. O elektron ədliyyət köşkü vasitəsilə insanlar ərzələrini notariat qaydasında təsdiq edirlər. Yəni, günün qanunvericilikdə belə bir qayda var ki, müəyyən edir. Bu, çox ölkələrə qanunvericilikdə belə qayda var. Valideynlərindən biri uşağınla xaricə getmək istədikdə, digər valideyn ona razılıq verməli. Amma bəzən bizim insanların məlumatsızlığından bu qanun tələbini bilmirlər və ya da unuturlar belə bir ərzələrin verilməsi, sərhət xidmətinə yaxınlaşdıqda sərhət xidməti uşaqlara dair vatanın və ya xaricə getməsinin razılıq ərzəsini tələb edir. O unudan vətəndaş da onu verə bilməyəndə deməli ölkədən çıxa bilir. Və bu halların qarşılanmaqdan ötürü biz Aeroportda, hava limanında belə bir qurdu, quraşdırdıq və artıq o vətəndaşların istifadəsinə verilib və bayram günlərində ondan xeyli istifadə olunmuşdur. İnformasiya sistemlərindən çıxarışların əldə edilməsi. Bugün informasiya sistemlərində məlumatlar hüquqi şəxslər tərəfindən, fiziki şəxslər tərəfindən bir-birini ötürür, amma onların mötəbərliyini təsdiq etmək mümkün olmur. Bu funksiyanı notariuslara verəcək. Notarius istənilən informasiya sistemindən lazım olan məlumatları çıxardır, təsdiq edir və vətəndaşa təqdim edir. Və bununla da həmin məlumatın mötəbərliyi məyin olur. Və ya da əksinə, vətəndaşın tərtib etdiyi yerində hər hansı bir sənəd elektron formata keçirilir və digər yerə göndərilir. Notariusun elektron imzasından təsdiq edilir. O vasitə ilə də həmin sənədin yenə də mötəbərliyi müəyyən edilir. Qeyd etdiyim kimi, notariusların özünün idarə olunmasını təşkil məqsəd edir. Azərbaycan Notariat Palatasının təşkili nəzərdə tutulmuşdur. Bir çox dövlətlərdə belə palatalar mövcuddur. Azərbaycanda da biz belə bir qərara gəldik ki,
qarşı yaransın, xüsusi notariuslar öz fəaliyyətini idarə edəcəksin. Həmçinin palatanın funksiyasına, deməli, özünü idarə etmə prinsipi əsasında fəaliyyət, notariusların peşəkarlığının artırılması və beynəlxalq əməkdaşlıq nəzərdə tutulur. İş orasındadır ki, beynəlxalq notariat hüquqi deyilən bir qurum var. 90-a yaxın orada həmin ölkələr təmsil olunur. Biz də istəyirik ki, bizim notariuslar da həmin beynəlxalq qurumda təmsil olunsun. Qeyd etmək istəyirəm ki, dediyiniz sonunda... Vətəndaşlıq vəziyyəti haqqları haqqında sizə məlumat vermək istəyirəm. Maraqlı təqdir ki, əvvəlki illərdə 50-ci illərin ortalarına qədər vətəndaşlıq vəziyyəti haqqlarının qeydiyyatı NKVD deyilən bir qurum tərəfindən aparılırdı. Yəni, qeydiyyat şöbələri, hazırki mövcud qeydiyyat şöbələri əvvəllər həmin nazirliyin tərkibində idi. Hazırda Ədliyyə Nazirliyində 100-ə qədər qeydiyyat şöbəsi fəaliyyət göstərir və nazirlik vətəndaşlıq vəziyyəti aparır, dövlət qeydiyyatını aparır, təşkil edir və qeydiyyat məsələləri deyəndə burada siz ekranda görürsünüz. Doğumun qeydə alınması, atalığın müəyyən edilməsi, övladlar götürmənin qeydə alınması, nikahın qeydə alınması, nikahın pozulmasının qeydə alınması, ad soyad ata adını dəyişdirilməsinin qeydə alınması, ölümün qeydə alınması, akt qeydlərində dəyişikliyin edilməsi, akt qeydlərinin bərpa və ləğv edilməsi. Bu sahədə də bizim kifayət qədər nailiyyətlərimiz var. Məsələn, sizə deyim ki, arxivdə saxlanılan, siz bilirsiniz, onların kağız üzərində tərtib olunurdu, amma müasir dövrün tələbləri vətəndaşlara lazım səviyyədə, yüksək səviyyədə xidmətin göstərilməsi və bu xidmətin tez bir zamanda göstərilməsi məcbur etdi ki, biz o arxivdə saxlanılan aktları elektronlaşdıraq, rəqəmsal formata saldıraq. Deməli, bir neçə il ərzində biz 15 milyona yaxın akt qeydini elektron formata köçürdük. Və bunun nəticəsində aktların qeydiyyatı praktik olaraq, elektron qaydada aparılmasına nail olur. Bizim arxivlərdə indi 75 il sənədlər saxlanılır və onların sayı 18 milyondan çoxdur. Son illərin təcrübəsi göstərir ki, bizdə nikahların pozulmasının halları xeyli artmışdır. Əlbəttə ki, bizi bu hal digər cəmiyyətimizin üzvləri kimi də narahat etdi və biz düşündük ki, burada hansı tədbirləri görə bilək. Və bununla əlaqədar belə bir təkliflə çıxış edildi, mediasiya xidmətini təşkil edildi. Siz bilirsiniz ki, Atatürk mərhumda özgü iş sözündə bu adını verir ki, bu yaxınlarda ölkəmizdə mediasiya haqqında qanun qəbul olsun, olsun səhvələnsizlik olduğu anda bir neçə yüzündən keçir. Amma bu qanun qəbul edilməmişdən qabaq, biz artıq bu mediasiya xidmətini fəaliyyət orqanlarında tətbiq etmişik. Bu nədir? Biz fikirləşdik ki, bu boşananlarda bəlkə ailə daxili problemlər var, özləri bu məsələləri həll edə bilmir. Buna görə onların psixoloqlara dəvət edək. Hər bir qeydiyyat şöbəsində psixoloq cəlb olunur və boşanmaq istəyən insanlar ilk öncə bu ərizələri qəbul etməmişdən qabaq psixoloqlara dəvət olunur, psixoloqlarla söhbət aparılır. Siz təsəvvür edin. İndi bilmədim, bu diaqram var, göstərilirdi, ifrada yoxsa yox, boşanmaların diaqramı. Deməli, siz təsəvvür edin, son 10 ildə boşanmalar sürətlə artır. Yalnız o psixoloqlar cəlb olunandan sonra Bakı şəhərində nəinki o artım dayanır, hər bir boşanmaların sayı artır. Yəni, bu mediasiya xidmətinin təsiri bu prosesə çox ciddi olur və biz düşünürük ki, bu problemi bu məsələlərin bu qaydada həllini qalışdırır. Vətəndaşlıq vəziyyəti aktları sahəsində xeyli sayda elektron xidmətlərimiz var. Və ən çox istifadə olunan xidmətlərdən biri də adların yoxlanması xidmətidir. Mən istərdim sizə bu xidməti
praktiki olaraq nümayiş etdirib, bizim kompüterçidən xahiş edərək ki, bu sayta deyil, bu xidmətə daxil olsunlar və əyanət nümayiş etdirib ki, o necə həyata keçirilir. Daxil olsunuz. Burada biz indi hər hansı bir ad seçib, o adı daxil etməliyik. Güman edirəm ki, seçim burada aydındır, aparıcılarını istifadə edir. Aynur xanımın adını daxil edin xayiş edən. Hə, yazılır. Bax, görürsünüz, qadın adı, ürəkdə, Azərbaycan mənşəli, ay, faniyyət, ərəb mənşəli, nur, işıq, aydınlıq sözlərindən düzəlir. Ay işıqı, aydın, parlaq, təmiz mənalarını ifadə edir. Görürsünüz, mən sizi təriflədim. Kişi adlarından da istifadə edən hər şeylər. Təbii ki, digər aparıcımız da Əfadun müəllimdə, Əfadun müəllimin adını daxilini xahiş edən. Kişi adı qədim Yunan filosofu Platonun yaxın şərqdə işlənən ərəb mənşəli adıdır. Qədim Yunancı Platon, böyük doğulduğun, eyni kürək, mahir, həkim, filosof deməkdir. Qanımız deyilmiş, Platon, mən başqa bir də hərəkətə gəlməz. Birincisinə uyğun gəldi. Platon kök eyni kürək olmuşdu, ona görə. Deməli, mən sizə məlumat verim ki, yeri peykidir, həm də planetdir. Bu adlar bizim tərəfimizdən məyən olur. Biz bu sistemi yaratmaq istəyəndə müraciət etdiyi Elmlər Akademiyasının dikçiliyi institutuna və onlar bir yerini yaradır. Xüsusi kitablar hazırladır, bu kitablar nəşr olur. O nəşrdən sonra biz onu elektron formata keçirdik və elektron xidmət kimi tətbiq etdik. Və indi buna 100 minlərlə insan müraciət edir və bunun xidmətdən istifadə edirlər. Və bizim elektron xidmətlər haqqında daha doğrudur məlumatı Akəndi Səmənizadə verildi, gəldiyim o məlumatı da maraq olur. Sahibkarlıq sahəsində aparılan toplamaların reyestri. Bu reyestr Cənab Prezidentin 2010-cu ildə, 2010-cu ildə artıq fərmanın əsasında yaradılmışdır. Mən xahiş edirəm burada bir rol tutmaq bizim sahibkarların nəzərində əsaslı yoxlamalara bilgə sondur. Evet. Bundan sonra istənilən növ yoxlama zamanı yoxlamanın layihə reyestrindən çıxarış tələb etməyi unutmayın. Çıxarış yoxdur, yoxlama yoxdur. Bu rol bizim bu sahibkarlıq sahəsində aparılan yoxlamaların reyestrində yerləşdirilir. Bu reyestr nə demək? Bilirsiniz ki, yoxlamalar əvvəlki illərdə çox sayılıydı və sahibkarlığın qorunması, inkişaf etdirilməsi məqsədində Cənab Prezident belə bir fərman vermişdi. Biz elektron bu reyestri yaratdıq, reyestri tam elektron formada aparılır, heç bir kağız bizə daxil olunur. Yoxlayıcı orqanlar bu sistemə daxil olur, öz yoxlamaları haqqında məlumatı burada əks etdirirlər və ondan sonra avtomatlaşdırılmış qaydada o yoxlama qeydiyyatı alınır və müvafiq çıxarış bu yoxlayıcı orqanına təqdim edilir. Siz təsəvvür edin ki, bu reyestri tətbiq edildikdən sonra vergi yoxlamaları 7 dəfə azalmış. Ümumiyyətlə, digər yoxlamalar isə 1000 dəfə azalmış. Siz göstəricilərə baxın, 1000 dəfə yoxlama azalmış. Kimsə yürürmüş edir, ben de bir konu. İndi hal-hazırda bu sahibkarlıq sahəsində reyestri mobil versiyası hazırlanır. Yəni ki, yaxın zamanlarda biz onu tətbiq edəcəyik. Qeydiyyat Notariat Baş İdarəsinin digər fəaliyyət sahəsi qeyri-komissiya qurumlarının, qrantlarının və xidmət müqavilələrinin qeydiyyatıdır. Bir ölkəmizdə 4339 qeyri-komissiya qurumu fəaliyyət göstərir, qeyri-hökumət təşkilatlarının sayı 3319. Bu sahədə, əlbəttə ki, siz bilirsiniz, mətbuatlar da çox yazılar etmişdi arada. 2013-14-cü illərdə qanunvericilikdə bəzi dəyişiklər olmuş və dəyişiklər həmçinin qrantların qeydiyyatına aid edilmiş. Bununla bağlı xeyli sayda kəskin fikirlər söylənirdi ki, qrantlar ölkəmizdə qarşısı alınıb, silinib,
keçidlərlə deyilirdi ki, bu qeyri-hökumət təşkilatlarının inkişafına maniçilik törədir. Amma əslində siz burada deməli, statistik rəqəmlərə diqqət edin. 15-ci ildə ölkəmizdə 45 milyon qeyri-hökumət təşkilatlarını vəsait aramışdır. 16-cı ildə 110 milyon, 17-ci ildə 146 milyon, 2018-ci ildə isə, yəni keçən 213 milyon vəsait aramışdır. Siz təsəvvür edin, nə qədər artımdır. Buna görə bu deyilənlər, tənqidi fikirlər hamısı demək olar ki, yanlışdır. Bu sahədə biz qeyri-hökumət təşkilatlarına çalışırıq ki, hər türlü yardım edərək, onların inkişafını təkam edək. Bununla bağlı ölkə başçısının müvafiq fərmanı olmuşdur 2011-ci ildə. Qeydlərin fəaliyyətində dəstək göstərilməsi üçün fərdi elektron pəncərə sistemi yaradılmışdır. Bu fərdi elektron pəncərə sisteminin məqsədləri dövlət orqanlarına elektron müraciət etmək imkanı yaratmış qeyri-hökumət təşkilatlarına bu sistemə daxil olmaqla, kağızlarlıq sistemi yaradılmış qeyri-hökumət təşkilatları üçün müxtəlif hesabatların tərtib olunması bu sistem vasitəsilə mümkündür. Hesabatların elektron qaydada təqdim edilməsi, digər orqanlara təqdim edilməsi. Hətta biz bu sistem vasitəsilə siz təsəvvür edin, belə bir unikal imkan yaratdıq qeyri-hökumət təşkilatlarına. Siz bilirsiniz, mən artıq səsləndirdim bu rəqəmi. 3000-dən çox biz ölkədə qeyri-hökumət təşkilatı fəaliyyət göstərir. Onların çoxu iş bilmirini tanımır, ünvanların bilmir, rəhbərlərini tanımırlar. Ona görə biz qeyri-hökumət təşkilatları bir-birindən ünsiyyət yaratması üçün onlara belə bir imkan yaradır. Vahid bu şəbəkə çərçivəsində sistem qurulur ki, onlar bir-birindən yarışaq bilsinlər, ünvanlarını alsınlar, bir-birinə məlumat götürə bilsinlər. Elə bir daxili e-mail sistemi yaradır. Yəni siz onların internetdə e-mail girmədən bu sistemə daxil olub, qeyri-hökumət təşkilatı müraciət edə bilərsiniz, yarışa bilərsiniz, paylaşa bilərsiniz. Mətbu nəşrlərin sadələşdirilmiş uçotu barədə demək istəyirəm. Bilirsiniz ki, siz kütləvi informasiya vasitələrinin nümayəndələrini də yerləşir, mətbu nəşrlərin nümayəndələri. Bizim ölkədə mətbu nəşrlərin qeydiyyatı yoxdur, uçotu həyata keçirilir. Bu da çox sadə bir formada həyata keçirilir. Bir ərzə şəxsiyyət vəsiqəsi təqdim etmək kifayətdir ki, hər hansı bir mətbu nəşr təsis edəsən. Ölkəmizdə bu gün artıq 5250 mətbu nəşr fəaliyyət göstərir. Ədliyyə Nazirliyi və Asan Xidmət Mərkəzləri. Bugün ölkəmizdə 15 asan xidmət mərkəzi fəaliyyət göstərir. Bilirsiniz, bu Azərbaycan brendini artıq çevirir. Çox səviyyəli, yüksək səviyyədə əhali orada xidmətlər göstərilir və bu şəbəkənin artırılması da nəzərdə tutulur. Günlərdə Canan Prezident qərarı ilə Bakı şəhərində 2 yeni asan xidmətin tikilməsi üçün vəsait ayrılmışdır. Qeyd etmək istəyirəm ki, asan xidmətlər hər birində həm vətəndaşlıq qeydiyyat orqanı fəaliyyət göstərir, qeydiyyat orqanı fəaliyyət göstərir, həm də notariuslar fəaliyyət göstərir. Və asan xidmətdə verilən sənədlər ekranda siz bu rəqəmi görürsünüz. 46% ədliyyə orqanları tərəfindən təqdim olunur. Perspektivlər haqqında məlumat vermək istəyirəm. Əlbəttə ki, biz görülən işlərlə kifayətlənməyik. Qarşımızda Canan Prezident tərəfindən, ölkə rəhbərliyi tərəfindən həmişə yeni vəzifələr qoyulub. Əsas vəzifələr əhaliyə hüquqi xidmətlərinin göstərilməsinin təkmilləşdirilməsidir. Bu məqsədlə sizdə bir düşünürük, o ölkələr hüquqi belə çərçivəsi mənilidir deyib, amma biz düşünürük ki, bunları tədqiq edək. Yeni bir ədliyyə xidmət mərkəzlərinin yaradılması düşünülür və bu ədliyyə xidmət mərkəzlərində artıq çox çeşitli xidmətlərin göstərilməsini planlaşdırır. Bu, mən xahiş edirəm, bu siyahını təqdim edin. Bu siyahıda görürsünüz ki, biz bu xidmətlərdə hansı növ hərəkətlərə keçirmək istəyirik.
Güman edirik ki, bu xidmətləri biz təşkil edə bilsək, bu da əlavə əhalimizə bu sahədə kömək olur. Siz diqqət yetirsək, sonuncu xidmətə bu dəfinlərin reyestrindən məlumat verilməsi. Bu sonlarda müvafiq qanunvericilikdə dəyişiklik olmuş və daha doğrusu bədəliyyət statusu haqqında qanunu dəyişiklik edilmişdir 17-ci ildə və bununla bağlı Nazirlər Kabinetinin müvafiq qərarı qəbul olmuşdur. İndi bu dəfinlərlə bağlı biz bu reyestrin aparılmasını təşkil etməliyik. Ekranda siz gün görürsünüz. Elə düşünməyin ki, İqar Məhmədov deyir ki, Ədliyyə Nazirliyinin fəaliyyəti, ya Ədliyyə Nazirliyinin kimi nazirliyidir. Bu yalnız o deməkdir ki, bu günün də adı ədliyyədir. Və mən bu günü nümayiş etdirməkdən çıxışımı yalnız pozitiv nöqtə bitirmək istəyirəm. Diqqətinizə görə sağ olun. Təşəkkür edirəm, İqar Məhmədov. Mən sadə bir qeyd eləmək istəyirdim ki, bu
sistemə daxil olan məlumatlar 1935-ci ildə etibarən üzüb yana vətəndaşlıq vəziyyətləsi qarşıda saxlanan bütün akt deyirlərinin elektronlaşmış əksini özündə saxlayır. Hal-hazırda 18 milyon akt barədə məlumat saxlanılır. Bu necə bir əziyyətli bir iş olduğunu təsəvvürləmək üçün bilin ki, bu dövr ərzində bizim əlifbə 3 dəfə dəyişmişdir, müxtəlif dillərdə yazılmışdır və hətta elə bir vəziyyətdə yazılırdı ki, bunu nəinki elektron vasitələrdə, heç insan gözü də vasitəsilə də oxumaq bəzən mümkün deyil. Ancaq hal-hazırda bu məlumatlar elektronlaşdığından dərhal anında məlumat əldə etmək olur, vətəndaşa dərhal yerindəcə informasiya təqdim olunur və ən əsası bu sistem əhalinin dövlət reyestrinin informasiyasının formalaşdırılmasında ən əsas rol oynayır. Qüvvədən düşmüş sənədlərin dövlət reyestri 2007-ci tarixli ölkə rəhbərliyinin fərmanı elan olunmuşdur. Cavan olmasına baxmayaraq yenə də ictimai tərəfindən çox tez qəbul olunmuş bir sistemlərdən biridir. Əsas mahiyyəti nədən ibarətdir? Fərz edək, hər bir şəxsin hansısa bir elektron sənədi qüvvədə düşdüyü anda bu reyestri dövlətçisini tapır. Siz harasa bir müraciət etdikdə sənədin qüvvədə olub-olmadığını artıq dərhal bu sistem vasitəsilə həmən yerli orqanlar bunu yoxlaya bilər. Elektron məhkəmə özü istiqamətdə, elektron məhkəmə, elektron özəvətləri səkən məhkumlar həbs edilmiş şəxslər barədə olmaqla üç hissəyə bölünür. Qeyd edeyim ki, elektron məhkəmədən gələn mülki işlər, elektron icraya, əgər cinayət işlərindən əlavələr yekunlaşarsa, cəza səkən məhkumlar üçün həbs edilmiş şəxslər istiqamətində məlumatlar ötürülür. Elektron məhkəmədə müvafiq olaraq 2014-cü sənəcanlı müvafiq olaraq yaradılmışdır. Bayaq qeyd edək ki, hakimlər məhkəmə qaydasına aparılan işlər barəsində məlumatlar saxlanılır. Elektron icra haqqında və cəzaçəkən məhkumlar həbs edilmiş şəxslər haqqında informasiya haqqında biz məlumat verdik. Burada xüsusi qeyd etmək istəyirdim. Yeni yaradılmış bir sistemdir və yenə də biz diqqət mərkəzində olan bir sistemdir. Bu penitensiar xidmət və probasiya xidmət tərəfindən istifadə olunan hissə bu xüsusi olaraq monitoring vasitələri var. Yəni azadlığın məhdudlaşdırılmış şəxslərin alternativ cəza üsullarından istifadə edərək bax bu avadanlıqlar vasitəsilə onlara nəzarət olunur, onlar nəzarət edilir və onlara fəaliyyətə baxılır. Elektron notariat. Burada çox dayanmaq fikrimiz yoxdur, çünki yenə deyirəm, əvvəlki çıxışda kifayət qədər geniş məlumat verilmişdir. Qeyd edeyim ki, elektron notariat hal-hazırda Respublikada demək olar ki, ən vacib əhəmiyyətinə görə və digər sistemlərə inteqrasiya olunduğu görə ən vacib sistemlərdən biridir. Özünüz bilirsiniz, yəni əgər hansısa birimiz Asan Təbiq Mərkəzlərinə yaxınlaşmış və ya notariat kantona yaxınlaşmışsa, orada hansı templə işin verdiyini görərsiniz. Bu sistem həmən işin o cür templə, əhali xidmət göstərməsinə zəruriyyət yaşayır. Elektron notariat sistemi özü, yəni bir kompleksdir və bundan əlavə paralel olaraq onun içərisində bir çox funksionallıqlar var ki, məsəl üçün, elektron tərcümə, sifariş, sığorta, korporativ sənəd dövriyyəsi ki, bu ümumi işin xidməti yüksəltməsinə daha da kömək edir. Əvvəl Nazirliyin digər informasiya sistemləri də var. Elektron qanunvericiliyi, sahibkar sənədlərinin qanunvericiliyi, sahibkar sənədlərinin qanunvericiliyi, avtomatlaşdırılmış kadr sistemi, elektron sənəd dövriyyəsi. Sahibkarlıq sahibkarlarının yoxlamanın reyestr barəsində yenə də qeyd olunub vardır. Elektron qanunvericiliyi bizim çox belə geniş tanıdığımız resurslardan biridir. Bütün normativ sənədlərin orada öz əksini tapdığı və artıq nəşr edilmiş, güvənilmiş normativ sənədlərin elektron məlumat bankı özündə əks elətdirir. Elektron qanunvericiliyi 2010-cu ildə Konstitusiya qanunvericiliyi yaradılmışdır. Və bütün bu sistemlərin sonda bir belə məntiqi nəticəsi kimi əhaliyə göstərilən xidmətləri qeyd etmək istəyirik, elektron xidmətləri. Elektron sistemlərin hamısı müəyyən informasiyanın toplanması, ötürülməsi və daima çatdırılmasına cavab olduğuna görə Ədliyyə Nazirliyinin xüsusi elektron xidmətləri bölməsi var və qeyd edeyim ki, 31 növ elektron xidmət göstərilir. Mən növbəti slaytda sizə onun istifadə dinamikasını nümayiş etdirmək istəyirdim. Baxın, 2014-cü ildən itibarən biz ilkin olaraq müəyyən elektron xidmətləri vermişdik istifadəyə. Siz görürsünüz ki, 2014-cü ildən 2018-ci il arasında 10 dəfədən çox istifadə, yəni müraciət sayı çoxalmışdır. Bu, o deyən sözdür ki, əhali artıq bir, xüsusən də cavan nəsil daha maraqlıdır, daha innovativ işlərdən yəni informasiya əldə etməyə meyillidir. Ən çox istifadə edən elektron xidmətlər barəsində, Azərbaycan dilinin barəsində artıq deyildi. Xüsusi olaraq əhalinin diqqətində olan borcunu ölçmək etmək hüququnun məhdudlaşdırılmasına əlaqədar olan
mümkündür ki, bilirsiniz ki, çox adam gedib aeroportda artıq müəyyən məhdudlaşdırma halına rast gəlir, müəyyən formada planları bozulmuş olur və bunu hal-hazırda aradan qaldırmaq üçün bu xidmət verilir istifadə, onlar getməmişlər, özdə planlaşdırmaq üçün bu sorğuları verib, özlərinin məhdud, vaidin məhdudun olmamadığını yoxluyurlar. Ən sonda fərdi identifikasiya nömrəsinin öyrənilməsi barədə. Bu film barədə qısa bir məlumat verin, biz bayaq əhalinin dövlət reisləri haqqında bir deyişiklər. Fərdi identifikasiya nömrəsi hər bir şəxs barəsində verilən xüsusi bir göstəricidir. Bu göstərici Ədliyyə Nazirliyi tərəfindən verilir. Həmin şəxs doğulduğu andan ölənə qədər heç vaxt değişmir, unikal xarakterlidir. Artıq yeni nəsil şəxsiyyət vəsiqələrində bu göstəricini siz sənəd üzərində artıq çapın da görmüş olarsınız. Hal-hazırda bütün dövlət informasiya resursları, bəs bizim Ədliyyə Nazirliyinin informasiya resurslarının bu fil əsasında, əsas açar kimi inteqrasiya olunur və həmin məlumat ifadəsi bu açar əsasında həyata keçirilir. Diqqətinizə görə təşəkkür edirəm. Əgər hansısa bir əlavə sual olarsa, görüşün sonunda cavablandırmaq. Avropada çox qabaqcıl bir təcrübə malikdir və bizə
Bilim də çox bilir, bilimli bir yeniliyi tərdiq etdi, amma artıq digər Avropa ölkələrindən və dünya digər ölkələrindən nümayəndələr gəlir və bizim təcrübəmizi öyrənir. Digər bir yeni innovativ bir hər elektron əldəyə köşküdür. Mən burada vaxtınızı itirməyim. Bugün mən kifayət qədər ətraflı bu arada məlumat verir. Eyni zamanda mən deyilə məsələdir ki, bu köşk genişlənəcək, artıq digər funksiyalar da burada nəzərdə tutulur və var. Razı nəzərin verilməsindən başqa şəxs bu köşkə sənədini qoşaraq ölkədən çıxmağa dair özünə bağlı olan məhdudiyyətin olmamasını yoxlaya bilər. Borclara görə, birisi ki, bugün üçün gündə bu borclarla bağlı belə bir təcrübətlərdə borcudur. Borcu ödəməyən, məhkəmə qərarı əsasında borcu ödəməyən şəxslərə ölkədə çıxmağa dair məhdudiyyətlər tətbiq olunur və həmin şəxsin köşkdə istifadə edərək bu məhdudiyyətləri də yoxlaya bilər. Yaxın gələcəkdə isə biz hətta həmin köşk vasitəsilə borcu ödəyərək məhdudiyyətin aradan qaldırılması funksiyasını da tətbiq etməyi planlaşdırıb, artıq bu istiqamətdə işlər həyata keçirilir və gələcəkdə dedik ki, bu köşk bizə çox geniş imkanlar verir. Bunlar həm sayını artıracaq, həm də yeni funksiyalar buraya əlavə edəcək. Başqa bir innovativ fəaliyyət mobil notariat dediyimiz bir fəaliyyətdir. Bu da çox yeni, müasir və çox populyar olabiləcək bir həldir. Siz artıq, belə deyək, hər birimiz müxtəlif məsələlərdə çoxlarla müraciət edirik. Və mənim özümü götürsəm, məndə maşına etibarnamə maşındadır. Ondan başqa uşağa xaricə getmək, anasını icazə vermişəm, o icaza haqqısa evdə var. Digər sənədlər ki, məsələn, etibarnamə vermişəm və s. Nəticədə mən hansı bir səfər olanda, mən bilməm, hansı işlərdə, hansı evdə də harada tapın tutur. Bu köşk. Mən burada qeydiyyata düşərim, mənim də bağlı olan bütün notariat sənədlərim 2007-ci ildən etibarən, bugünəlik və bundan sonra hamısı mənim mobil telefonumdadır. Mən o sənədlər, o kağız sənədlər özümdən gəzdirir, nəyə haradasa satılmaq zərurət yoxdur. Hamısı burada istənilən bakmanın üzərində vururam, QR kodla istənilən vurmaq onu təqdim edə bilirəm. Bundan başqa, deməli, hər hansı bir sənəd, müxtəlif səbəblər, vaxtımı keçir, digər səbəblərdən bir qüvvədən düşəndə mənə də anlamaq gəlir ki, sizin filan notariat sənədiniz qüvvədən düşdü. Və digər bir imkanda dediyim kimi, artıq mən uşaqları yazdım, bu sənədi parası təqdim edərkən həmin mobil telefonda olan sənədləri təqdim edə biləcəklər. Digər bir yeniliyimiz səyyar notariat çantasıdır. Bu da nümayiş olunmuşdur. Bugünkü gündə notarius ümumiyyətlə, notariusdan siz əməliyyat aparmaq üçün sizdən çoxlu arayışlar istəyirik. Və keçmişdən siz məcbur edirsiniz bu arayışları müxtəlif qurumlardan yığasınız və notariusu təqdim edəsiniz. Bugünkü bir artıq o tarixdir, çünki bizim elektron notariatımız var. Siz sadəcə notariusun yanına gəlirsiniz və notarius bu məlumatları özü müxtəlif yerlərdən əldə edir, müxtəlif qurumlardan və sizin üçün əməliyyatı gerçəkləşdirir. Lakin belə hallar olur ki, biz notariat kontoruna gələ bilmirik və belə halda notariusu biz dəvət edirik evimizə və işimizə. Belə halda notarius necə işləməlidir? Yenə gəlir və sənədləri verir və biz belə halda sənədləri yıxmalıyıq, belə problem edirik. İndi bax, belə bir çantalar mövcuddur notariuslar. Notarius şəxsin evinə və iş yerinə gələndə həmin çanta vasitəsilə bütün elektron notariatın imkanları o çantada var. O çanta vasitəsilə istənilən dövlət qurumuna qoşulur, sənədlərinizi əldə edir, sənədlərinizi yoxlayır, notariat hərəkətdə notariat sənədini hazırlayır, onu çap edir və artıq heç hələ getmədən dəfat sizə xidmət göstərə bilir. Məhkumlarla video əlavə. Yenə də xatırlatdım, qeyd elədiyim 2017-ci il prezidentin sənəcamından bildirsə sadə fəaliyyətin həqiqləşməsi bağlı. Sənəcamından ilə gələməsi vəzifələnməsi məqsədi ilə nazirlikdə məhkumun cəzanın şərti olaraq vaxtından əvvəl azad edilməsi, cəzanın çəkilməmiş hissəsinin daha yüklü cəza növüyle əvəz edilməsi ilə əlavə da komissiya yaradılır. Kifayət qədər geniş bir komissiyadır. Həmin komissiya deməli, komissiya qədər 20-dən çox üzvü var. O cümlədən bizim İctimai Məhkəmələrin nümayəndələri də görürük, var. Onlar da həmin komissiyanın üzvüdür. Və deməli, həmin şəxslərin vaxtından əvvəl buraxılması üçün onlarla müsabiqə keçirməlidir. Bunun üçün ya bu şəxslər cəza çəkən yerlərindən gəlməlidir Bakıya, hesabına qalır ki, komissiya çıxması keçirilir, ya da komissiya bütün tərkibdən getməlidir bu müxtəlif yerlərində yerləşən cəza çəkmə məhsələrində və həmin müsabiqələri keçirməlidir. Biz daha sadə yolunu getdik. Belə bir videokonferans sistemi, ən müasirsiz qalanlarının üzərində belə bir videokonferans sistemi quraşdırdıq. Bütün bizim bildirsə
bilərsiniz və Bakıdan heç yana getmədən keçirə bilərsiniz. Qəbul edir, təbii ki, həmin şəxslərin işlərinə vaxtında baxılmasına və deməli, hüquqlarının təmin edilməsinə böyük bir rol bu, belə deyək, artıq tətbiq etdiyiniz məlum baxımından sizin maraqlı vəzəkli bir yenilikdir. İndi isə gələcəkdə planlaşdırılmış, yəni gələcəkdə planlaşdırılmış və maraqlı olabiləcək bir sıra inovasiyalarla bağlı söz salmaq istəyirəm. İlk növbədə biz asan məhkəmə işlətində bağlı, nasariyyət sərtifiyyətində bağlı məlumatda, uşaq doğulması ilə bağlı məlumatda asan xidmət vasitəsilə artıq siz, sizin soğuklu etməyənizə zərbət bağlayacaq. Artıq bu məlumatı siz bizdən istəməyəcəksiniz, biz sizə öncədə xəbər verəcəyik. Əgər qabaqlar siz gedib yoxlamalıydınız, mənim sizə rəyə qoyulur, üçün ya üç gün, mənim özünün çıxmaqın məhdudiyyət var ya yox, artıq biz gəlirik sizə evlərdə. Və siz sadəcə mobil telefonunuzu, e-mail olunmağınızı məlumat alacaqsınız ki, sizin sələdinizlə, sizinlə bağlı hər hansı bir hüquqi hadisə baş verməsinin elə bir nəticəsi var. Bunu biz asan xidmətlə bir dəfə edəcəyik. Və yaxın zamanlarda gələn ay bir dəfə elektron apostil. Bu da bir maraqlı bir sahədir. Bilirsiniz ki, Azərbaycanda meyvələr sənədlər xaricdə istifadəsi yoxdur. Onun legallaşdırılmasına, yəni üzərində apostil qurulmasına zərurət var. Bu bizim klasik sənəddir. Həmin sənəd adiyyat uyğunlaşdırılır. Adiyyat uyğunlaşdırılır. Ədiyyə lazımdır və ya xaricdə məqam məqam olur və yoxlanmışsan sonra üzərində apostil olduğunu sənəd xaricdə istifadə edə bilərsiniz. Lakin bu iki gündə bir çox xarici qurum və xarici qurumlar ölkələrinin yoxları elektron sənəd qəbul edir. Yəni artıq kağız götürür, onu poçtdan göndərmək lazım, zərurət yox. Sadəcə elektron sənədi bizə göndər kifayətdir. Lakin bu sənədə elektron qaydada reqallaşdırılması imkanı bugünkü ölkəmizdə yoxdur. Və artıq biz bu layihəyə başlamışıq və yaxın gələcəkdə siz artıq kağız sənədə ehtiyac olmayacaqlar, hansı bir orqanla elektron sənədə alaraq bizə təqdim edəcəksiniz. Biz ona, onun üzərində elektron qaydalar, apostil qurulacaq, yəni təsdiq edəcək və siz sadə eləyək olma aliyyət orqanı, ödəyən sənəd yerində aliyyət orqanı göndərə biləcəksiniz. İctimai işlərin icrasına elektron yazar. Qədim institutu ictimai işlər, amma bu da bunun da bizdə Azərbaycanda faktiki buna nəzarət kifayət edə bilək gəlir. Biz bu sahədə narmativ həlləri tədbirində başlamışıq. Bu məsələdir ki, dünyada belə bir təcrübə bugünkü günü tam formalaşmayıb. Biz deyəyik bu sahədə və yenə də Azərbaycanda daxili öz məhsulumuzdur. Yeni bir cihaz icad etmişdən, mən bir problem başlıq sizə deyim. Bu yükü gündə məhkəmə ictimai işlərindən, ictimai işlər cazının tətbiq edirdikdə həmin şəxslər etməli də vətəndir vaxtlarda deməli, haradasa hansı bir vətəndir işlər görməli. Buna biz necə nəzar edəcək? Biz hər bir belə şəxsin yanında bir işlərsi, bir informasiya mənzulu qoşulmaqlarına qoşa bilməliyik. Sadəcə, bu qeyri effektiv olacaq. Ona görə də bunu nəzar olunur. Həmin qarada gəlirdi, gəlmirdi, necə işlər görülürdü, buna xəbər edirik. İndi bizim tətbiq etdiyimiz cihaz bizə imkan verəcək ki, həmin cazın önündə məhkum olunmuş şəxsə bu cihaz veriləcəkdir. Və həmin şəxs cazı çəkən yerə gələrək, əl barmaq izini qoyaraq, özünü qeydiyyat alır ki, mən həmin yerdə bu cihaz qoşub, bu cihaz balacaq, bu cihaz qoşub kimi cibində. Ondan sonra ictimai işləri görür. Cihaz qoşub vəziyyətdə olanda tek vasitəsilə məlumatlar artıq bizim monitoring mərkəzinə daxil olur və biz bilirik ki, həmin şəxs məhkəmənin müəyyənləşdirdiyi müddətdə və həmin yerdə orada işləri görür və həmin ərazinin vaxtı ərazini tərk etdikdən sonra yenə əl barmaq izi vasitəsilə həmin cihazı söndürür. Artıq bizdə tam nəzarət olunacaq ki, bu adam lazım olan, lazım olan yerdə olub və orada hansısa işləri görür. Və digər bir yeniliyimiz barədə məlumat vermək istərdim. Bu, bilirsiniz, dünyada bugünkü gündə çox aktual bir məsələ sünni intellektdir. Və bu sünni intellektin tərkib hissəsi ağıllı müqavilələr. Ağıllı müqavilələr, sol tərəfdə, qan sol tərəfində siz klasik müqavilə görürsünüz, kağız üzərində qoyulur və həmin müqavilənin icrasında tərəflər özləri nəzarət edir. Kağızda imzalayırlar, şərtləri müəyyənləşdirirlər və özləri nəzarət edirlər. Hər hansı bir tərəf şərtini pozduqda, burada artıq məhkəmə vasitəsilə məhkəməyə müraciət edir və məhkəmə bununla bağlı hansısa bir qərar verir.
Smart müdavirələr. Smart müdavirələr həmin şərtlərin proqram qolu vasitəsilə əks olunmuş onun elektron nüsxəsidir. Yəni, ekranın sağ tərəfində və sol tərəfində eyni məsələləri yazılıb, sadəcə tərbi dillərdir. Biri kompüter elektron dillər, biri isə adə öyrəşdiyimiz dillərdir. Smart müdavirə üçün uyğun şərait var. Baxdığınız kimi, bazarda gedir smart müdavirə əsasında belə ala bilərəm. Amma hansısa bir birjalarda, elektron birjalarda smart müdavirə əsasında mən müdavirələri bağlaya bilərəm. Yəni, smart müdavirə əsas şərtləri odur ki, hər iki tərəf elektron qaydada əks olunsun və müqavilə şərtləri, müqavilə tətbiqində elektron qaydada mövcud olsun. İndi diloq layihədə, biz bir diloq layihədə işləmişlər, bunlarla birlikdə bu həyatı keçirməsində planlaşdır. Bu da smart müqavirələri, deməli, ışıq, yaz, su, kanal xidmətləri smart müqavirələrin tətbiqi ilə bağlıdır. Bunun üçün nə olur? Təsəvvür gətirək, bugünkü gündə biz, məsələn, ışıq, yaz, su istifadə edərək, ayın sonunda, ya biz daha da ışıq çıxmaq, harada ki, biz pulu öncədən ödəyirik karta, həmin pulumuz gedir və biz bu pul xərcləriçə qazdan heçudan istifadə edirik. Digər variantı biz istifadə edirik və ayın sonunda qapımızı görürlər, bizə qərc verir ki, gedir bunu böyüdür, biz təzəm edirik, bunu böyüdür. Burada hansı hallar mövcud? Birincisi, nə qədər adam yazar o qərcləri verir təqdim. İkincisi, smart olanda mən pulu öncədən ödəyirəm, mən bunu istifadə edəcəm, eləməyəcəm, nə vaxt istifadə edəcəm, amma faktiki pulu öncədən ödəyirəm. Smart və burada hər hansı bir tərəfin mən istifadə elədim və sonra ödəmədim, mənim dövlətə borcaq borcu qaldım, məhkəmənin vasitəsi. Və ya mən istifadə eləmişim, amma mən düşünürüm ki, mən həmişə kimi istifadə eləmişim, amma bu ay məndə niyəsə çox istəyiblər. Mənə çox ışıq yazıblar, qaz yazıblar və s. Yenə də mübahisə qədər. Smart müdavirələr, smart müdavirələr bu mübahisələri tamamilə ona qaldırır. O şəxslərin gedib gəlməyini tamamilə qaldırır. Kiçik bir cihaz, şöç qurulur, çox uzun, balaca bir cihaz və fikir verir. Deməli, həmin cihaz vasitəsilə və smart müdavirə tətbiq olunur. Həmin cihaz vasitəsilə, deməli, həmin qurumlar, deməli, kommunal qurumlar, sayğaçlara məlumatları, xidmətləri göstərdi. Sayğaçlardan bununla bağlı məlumatları xüsusi qurbaya getdi və bu qurbu smart müqaviləyə məlumatı ötürdü ki, filan kəs bu qədər işıqdan istifadə edir. Smart müqavilə dərhal onun hesabını, qiymətli hesablayır və şəxsə məlumat göndərir və banka bu məlumatı verir. Və artıq bu məlumatı əsasən bank ödənişləri edir. Yəni, mən yalnız istifadə etdiyim işığa, suya, qaza görə bulur deyirəm. İstifadə eləmişəm, pulunu eləmişəm. Mən bunu ayda bir dəfə eləmirəm. Bu avtomatik olur mənim bank hesabından çıxardığım mütəmadi olaraq. Deməli, bunda nə mən poza bilərəm müqavilə şərtlərini, nə də o tərəf poza bilərəm müqavilə şərtlərini. Mən ondan başqa, bütün məlumatlar, mən nə qədər istifadə eləmişəmsə, vətəndaşı da gedib çıxardır, yəni mənə gəlmişəm. Əgər mən götürək ki, gündəlik 100 kilovat ışıq istifadə edirəmsə, misal üçün götürürəm. Və birdən-birə növbəti gün məndə 200 artıq mənə bununla bağlı sınav gəldi ki, sənin ışıq istifadən artıq. Mən bilirəm, hə, mən əlavə qurğu uğraşdırmışam evdə, ona görədir və ya heç də eləməmişəm. Belə bir hal varsa, deməli, burada hər hansı bir ya avariyadır, ya bozuldur, ya digər bir hal. Bu çox müasirdir. Hər dəfə deyim ki, məhkəmə mübahisələri sıfır edir. Bunun üstünlükləri barədə mən ayrıca bir məlumat vermək istərdim sizə. Deməli, vətəndaşlar üçün üstünlükləri, təcrübəçilər üçün üstünlükləri və deməli, vətəndaşlar üçün 100% ödənişlərin yığılımı minimum xərcləri tikmə və faktiki burada təcrübəçilər üçün ağırlı sayğaçlara bahalı ağırlı sayğaçlara ehtiyac yoxdur. Balaca qurğu həmin ağırlı sayğaçlara da əvvəl edəcək. Və təbii ki, burada məlumatlar məhkəmələrdəki faktiki yaranır. Vətəndaşlar üçün burada zəmanətli ödəniş hər hansı bir qərz yoxdur, çünki hamısı elektron ödəndi, bankə hesabından çıxardı və deməli, tam statistikadan istifadə edir, statistikasını əldə edir. Və hökumət üçün, ümumiyyətlə, bankə üçün burada nə ödənilməsi tam karbon qaldırılır. Çünki bu günləri biz deyim ki, biz əmək haqqı alırıq, ondan sonra gedirik, o pulu kartımızdan çıxardıq və gəlir köşkə ödəyirik. Harada o zaman mən dövrəyə azaldım. Mən yenə də nəhd pulu götürürəm, nəhd pulu köşkə verir, adama verir, köşkə verir. Burada isə mən peşlə çıxartmam, mən sadəcə bilirəm ki, mənim aylıq götürək ki, 50 manatlıq kommunal xidmətlər xərclərim var. Mən əmək kartımda o 50 manatı saxlayıram və əmək kartımdan onlar avtomatik götürürüm. Və təbii ki, burada bürokratik əngəllər tanımlanır. Belə bir yenilikdir, biz bu yeniliyi gələcəkdə təbii ki, bağlaşdırırıq. Diqqətinizə görə təşəkkür edirəm.
çox sağ olun. Gracias.
Əslində qalanda, mən də hər kəs salamlayıram. Deyiləcək fikirlər təkrar eləmək istəməzdim. Yəni, fikirlərin çoxusu Rabi Zeynin ilə gətirdi. Və oradan da bugün ölkəmizdə çox böyük islahatlar həyata keçirilir və onun böyük bir hissəsi də həllə sisteminin üzərinə düşür. Və bu istiqamətdə həm ölkə prezidentinin son sərəncamından sonra baş görülən işlər, ümumiyyətlə, ötən illər ərzində həyata keçirilən tədbirlər bunlara əyəlmiş olur. Biz ötən həftə, deməli, İqdar müəllim qeyd etdi və ekranda da görürüz, yeni yaranmış arxiv ilə bağlı, sənədlərin arxivi ilə bağlı, elektron sistemində elektron imkanlarına, müasir texnologiyanın imkanlarına istifadə olunaraq notariat qeydiyyat baş idarəsində görülən işlərlə bağlı biz tanış olduq. Doğrudan da bu işlər əhalinin göstərilən xidmətlərin daha tez, daha çatan olması baxımından son dərəcə böyük, radikal dəyişikliklərdir. Mən uğurlar arzulayıram, mənim komissiyonun fəaliyyətinizə uğurlar arzulayıram və istərdim ki, burada olan jurnalistlərin bəlkə suallar var. Bəzi çox şeylər veririk, yapmadım. Yaş olar ki, sualları səsləndirirsiniz. Sağ olun. Təşəkkür edirəm. Mən də suallar olmaq. Mən də suallar olmaq. notariat fəaliyyətinə biz
Mexaniki bunu tətbiq etdik. Yəni siz deyirsiniz ki, 17% dövlət hansı regionlarda tətbiq olunur, xüsusi qaydada hansı tətbiq. Bu mexaniki tətbiq deyil. Biz bu xüsusiyə keçid zamanı nəzərə alırıq ki, həmin ərazidə fəaliyyət göstərən kantor həmin əməliyyatların sayına görə, əldə olunan rüsumların sayına görə özünü saxlaya biləcək, işçilərinə əmək haqqı verə biləcək əlavə işçilər, yeni növ xidmətlər və yeni xidmət sahələri daha geniş imkanlara malik ola biləcək olsa yox. Bu qaydada, bu hallar hamısı nəzərə alınırsa, bu imkanlar əldə oluna bilirsə, biz onda bunu xüsusi qaydada fəaliyyət göstərməsi təşkil olunur orada. Təbii ki, həmin notariusun müraciəti əsasında. Yox, biz görsək ki, həmin ərazidə notariat əməliyyatlarının sayı azdır və həmin ərazidə fəaliyyət göstərən notarius əldə olunan rüsumlara görə bizim qanunvericiliklə müəyyən etdiyi şərtlərə riayət edə bilməyəcəksə, deməli, o dövlət notariusu kimi fəaliyyətini davam etdirir. Ona görə demək ki, hansısa regionlarda o üstünlük təşkil edir, hansısa azlıq təşkil edir, bu bir qədər düzgün yanaşma olmazdı. Amma bir şey mən sizin nəzərinizə çatdırmaq istəyirəm ki, əlbəttə ki, dağlıq rayonlar, sərhəd rayonlardır. Harada ki, əhalin sayı azdır, orada xüsusi notariata keçid bir qədər çətindir. Üçüncü sualınız, Beyləqan rayonuna bağlıdır. Həqiqətən, siz haqlısınız, Beyləqan rayonunda notarius deməli, pensiya çıxmışdır, təqaüdə çıxmışdır. Mən sizə deyim ki, hər hansı bir bölgəyə notarius təyin etmək üçün müvafiq qanunvericilik müəyyən prosedurlar deyilir. Yəni, prosedurlar deyilir, nə nəzərdə tutulur? Notarius olmaqdan ötürü insan yerə dərsə versin, imtihanla keçsin, imtihan, müsahibələr, təcrübə keçsin, ondan sonra peşə hazırlığına dair müsahibələr keçsin. Həmin dövrdə həmçinin o təcrübə keçməlidir və Ədli Akademiyasında da tədris olunmalıdır. Siz təsəvvür edin, gördün, nə qədər vaxt lazımdır ki, bunu təmin edin. Ona görə həmin dövr ərzində bu səlahiyyətlə qonşu rayonda olan notariusə həvalə olur. Amma siz dediyiniz məsələ artıq o səhvin tapılıb, həmin rayonda notariusə fəaliyyət göstərdim. Eyni zamanda biz hazırda bir neçə gündən sonra mənim ki, bəlkə sabah ya Rusiyu yenə də bir notariusun imtihanı keçirir, müsahibət, peşə hazırlığına dair müsahibət keçirir ki, həmin rayonun təyin olunması üçün. Digər bir sualınız da var idi. Mən ona da cavab verə bilərəm, amma bu öyrək cavab verir. Sonda Erman'da... Erman'da... Erman'da...
Sizi nə maraqlandırır? Ümumiyyət Əddəs dövründə sizi nə maraqlandırır? Nə zaman getmişsiniz, sənədlərinizi qəbul etmişlər? Siz o necə deyirsiniz? Əbrətməsiniz, sənə deyirsiniz? Sən deyirsiniz, həmkə alaq edirsiniz. Ən yüksək səviyyədə deyirsiniz. Biz sizi o bir cəhətləyirsiniz. Hələ ki, yaxşı. Buyurun, həmkə alaq. Onlar bir dənə sual verir. Sual yox, bir dənə Yəni, burada iki nazirin adı, belə deyək də, mən həmişə narahat edirəm. Ona qədər çox istəyirəm, sual verin. Niyə narahat edəcəksiniz? Məsələ ondadır ki, Ədliyyə Nazirliyində ölkədən çıxışa qadağa ilə bağlı, məsəl üçün, yox, şəxsiyyət vəsiqəsinə, belə deyək də, sorğu verəndə cavab gəlir ki, tamam, sənin ölkədən çıxışa qadağa yoxdur, yəni, yaşıl zolaqdır. Ancaq, Daxilişlər Nazirliyində verəndə, belə deyək də, biraz ziddiyyət yaranır. Daxilişlər Nazirliyində verəndə adətən belə bir problem olmuşdu bu yaxınlarda. Bizim bir dostumuz xaricə getmək istəyirdi. Ədliyyə Nazirliyində yoxlamışdı, onda ölkədən çıxışına qadağa yoxdur. Ancaq getdi, onu havalimanında saxladılar ki, sənin hazırsa elə borcun vardı, onu onun məhkəməyə verirsən. Faktik olaraq, yəni Daxilişlər Nazirliyinin saytında göstərildi. Aydındır. Yaxşı sualdır, həqiqətən. Biz, Kərim müəllim dedi, havalimanında o elektron ədliyyə köşkü quraşdırmışıq və o köşk vasitəsilə, diqqətlə qulaqsın, köşk vasitəsilə ədliyyə orqanları tərəfindən hər hansı məhdudiyyətin, ölkədən çıxışa hər hansı məhdudiyyətin qoyulub-qoyulmaması yoxlanır. Diqqət yetirin, ədliyyə orqanları tərəfindən. Və o ekranda məhz elə sözlər yazılır. Amma siz bilirsiniz və burada da səsləndirdiniz, müxtəlif dövlət orqanları belə səlahiyyətə malikdir. O cümlədən məhkəmə belə qərar çıxardır. O cümlədən daxili işlər orqanları, istintaq orqanları belə səlahiyyətə malikdirlər ki, müraciət edirlər və onların müraciətləri əsasında bu məhdudiyyət qoyulur. Deməli, biz bu sistemi tətbiq edəndən sonra gördük ki, həqiqətən siz dediyiniz məsələlər var. İndi digər orqanlarla istəyirik ki, birgə vahid bir sistem yaradır. Onların qoyduğu məhdudiyyət və ədliyyə orqanlarının qoyduğu məhdudiyyət vahid bir şəbəkədə birləşdirir ki, insanlar ümumiyyətlə orqanlardan asılı olmayaraq, ümumiyyətlə belə bir məhdudlaşdırılmanın olub-olmamasını yoxlasınlar və ondan sonra müəyyən etsinlər ki, hansı orqan qoyub bu məhdudiyyət. Başqa sual verəyəm ki? Yox. Onda artıq 3 saat 45 dəqiqə. Həmkarlarım adından Ədliyyə Nazirinin rəhbərliyinə burada sədaqətlə yaşadığım hamısına təşəkkür edirəm. Və mən əmrəm ki, bizim keçirdiyimiz bir tədbir həm Ədliyyə Nazirinin üçün əhəmiyyətlidir. Çünki Nazirinin gördüyü işlər bir demək olar ki, artıq son zamanlar mütəmadi olaraq işləyir və Nazirinin Azərbaycanda, Azərbaycan da bu nazirin kifayət edən ciddi sistemdə çox ciddi bir qurumdur. Bu qurumun körpələri ilə tanış olduq və eyni zamanda bizim üçün də müəyyən genişlikli media çağırması üçün və bu sayı təşkilatlar Ədliyyə Nazirliyi ilə media arasında əlaqələr daha da möhkəmlidir. Bundan da həm dövlət qurumudur, həm media olur, eyni zamanda sonda Azərbaycan cəmiyyətidir. Buna görə mən sınavımda burada özümün adlarını verirəm və biz tədbirlərimizi davam etdirəcəyik və növbəti tədbirlərə də hazırlıqlarımızın əsrini xarş edirəm. Sabahki tədbirin mövzusu səslənsə yaxşı olar. Sabahki tədbir məhkəmələrdə hüquqi islahatların yeni mərhələsi. Daha doğrusu, məhkəmə hüquqi sistemində islahatların dərinləşməsi haqqında Cənab Prezidentin 3 aprel tarixli fərmanından irəli gələn məsələlər orada müzakirə olacaqdır. Və eyni zamanda media saxlığı qanun barədə, qanun tələbləri və məqsəd barədə məsələlər müzakirə olacaq. Maraqlı olacaq. Saat necədir? Saat 11-də Nərman məhkəməsinin binasında. Mən də öz növbəmdə bugünə görə bir daha təşəkkürümü bildirirəm və həmçinin də umut mənumu qeyd eləmək istəyirəm ki, sabahki tədbirdə ölkə başçısının məhkəmə hüquq islahatlarının dərinləşdirilməsi haqqında fərmanına irəli gələn vəzifələr ədliyyə orqanlarında bilirsiniz də 19 bənd üzrə öz əksini tapıb və bu sahələr üzrə idarələrin rəhbərlərinin deməli,
açıqlamaları gözlənilir. Bütün həmin idarələrin rəhbərləri sabah həmin görüşdə olacaq və media ilə görüşə çıxılır. Mümkündürsə onda bizə dəstək olun. Təşəkkür edirəm öncədən. Sabah saat 11-də Nərimanov rayon məhkəməsi Gənclik metro ümbisi də o Diplomatiya Akademiyasının adamının yanındadır. Təşəkkür edirəm. Sağ olun.